Yenə qəza, yenə ölüm. Bu dəfə Zaqatalada. Gənclər Gənclər Gününü qeyd edir. İstirahət gününə gözlənilən hava şəraiti açıqlanıb. Zaqatalada ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Zaqatala Qax avtomobil yolunun Zaqatala rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Zaqatala rayonu Danaçı kənd sakini 42 yaşlı İsa Qurbanoğlu Nuhiyev Hyundai Accent markalı 10DK 494 dövlət nömrə nişanlı mini avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil aşıb. Qəzadan sonra avtomobildə olan sərnişin, sürücünün yaxın qohumu Balakən rayonu Qatır kənd sakini 24 yaşlı Abdullah Kahuloğlu Mamiyev aldığı müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən hadisə yerində ölüb. Sürücü isə müxtəlif dərəcəli ağır bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Fevral Gənclər Günü münasibəti ilə Zaqatalada təşkil edilən konfransa toplaşanlar ilk öncə Ulu Öndər Heydər Əliyevin abidə kompleksini ziyarət edib. Azərbaycan dövlət himninin ifası ilə start verilən konfransda isə gənclərə həsr olunmuş film nümayiş etdirilib. Çıxış edənlər gəncləri təbrik edərək ölkəmizdə və rayonda dövlət gənclər siyasətinin icrası istiqamətində görülmüş işlərdən danışıb. Əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuş dövlət gənclər siyasətinin Prezident İlham Əliyevin qayğısı ilə uğurla həyata keçirildiyi, bu qayğı sayəsində ictimai-siyasi həyatın bütün sahələrində gənclərin rolunun artdığı diqqətə çatdırılıb. Tədbir çərçivəsində rayonun ictimai-siyasi həyatında mühüm rol oynayan bir qrup gənc mükafatlandırılıb. 2 fevral Gənclər Gününə həsr olunmuş tədbir konsert proqramı ilə davam edib. Gənclərin özləri respublikamızda keçirilən trening kurslarda, müsabiqələrdə, yoldaşlıq görüşlərində, sərgilərdə, konferanslarda layiqincə təmsil olunmuş. 29 respublika tədbirində 600-dən çox Zaqatala gənci təmsil edilmişdir. 2018-ci ilin gənclər forumunda da 16 nəfər Zaqatalanı layiqincə təmsil etmişdir. Bütün bunlara görə biz inanırıq ki, 2019-cu ildə də gənclər idman sahəsində ölkəmizdə çox böyük tədbirlər aparılacaq və çox böyük bizim diqqət və qayğının nəticəsində yaradılan şərait nəticəsində Zaqatala rayon idmançıları, gəncləri yenə çox böyük nailiyyətlər əldə edəcək. 2 fevral Gənclər Günü Balakəndə də geniş qeyd edilib. Rayonun ictimai-siyasi həyatında fəal iştirak edən gənclərlə görüşdə bildirilib ki, yola saldığımız 2018-ci il Balakən gəncliyi üçün uğurlu olub. Rayonda gənclərin intellektual inkişafına, hərbi vətənpərvərlik ruhunun yüksəldilməsinə daim diqqət və qayğı göstərilir. Bunun nəticəsidir ki, Balakənli gənclər ölkə və beynəlxalq miqyaslı bilik yarışlarında, eləcə də idman sahəsində bir çox uğurlara imza atıb. Bu uğurların davamlı olması istiqamətində ardıcıl və məqsədyönlü iş aparılır. Daha sonra rayonun ictimai-siyasi həyatında yaxından iştirak edən fəal gənclər çıxış edib. Onlar ölkəmizin gənclər siyasətini dəstəklədiklərini və onlara yaradılmış bu imkanlardan düzgün, səmərəli şəkildə istifadə edəcəklərini bildiriblər. Tədbirin sonunda il ərzində fərqlənən bir qrup gəncə, eləcə də gənclərə öz fəaliyyəti ilə dəstək olan idarə və qurum əməkdaşlarına diplomlar təqdim edilib. 2018-ci ildə Balakən rayon Gənclər və İdman İdarəsi ilə ən yaxın əməkdaşlıq edən media şirkəti olaraq ARB Şəki media şirkəti də mükafata layiq görülüb. ARB Şəki media şirkətinin təqdim edici. Balakən idmançıları həm respublika, həm beynəlxalq, Avropa, dünya çempionatlarında, olimpiya oyunlarında artıq öz sözlərini deyirlər. Balakən idmançılarının şərəfinə dövlət himnimiz səslənir, Azərbaycan dövlətinin üç rəngli bayrağı dalğalanır. Və çalışacaq ki, bundan sonra da Azərbaycanın gəncliyi respublika səviyyəsində və beynəlxalq səviyyədə Azərbaycanı layiqli təmsil etsinlər. Oğuz gəmində 44 nəfər hazırda işçi çalışır. Bunların əksəriyyəti orta tip işçilərdir. Rayonda Oğuz gəmində hazırda 8 nəfər
həkim işləməli olduğu halda 3 nəfər həkim işləyir. Yəni həkim kadrları çatışmır. Bununla bərabər amma qarşımızda duran vəzifələri yerinə yetirmək üçün o orta tibb işçilərinin bilik və bacarığından istifadə etməyə çalışırıq. Ona görə də onlar mütəmadi olaraq kurslara göndərilir. Tibb işçilərinin əksəriyyəti işlədiyi ixtisaslar üzrə sertifikasiyası vardır. Ona görə də onların işləmək bir qədər rahatdır. İşlərimiz əsasən iki böyük istiqamətdə aparılır. Sanitar gigiyenik və sanitar epidemioloji sahə üzrə. Deməli, əsas sanitar gigiyenik sahədə düzdür. Son zamanlar qida təhlükəsi yaradılmasının yaradılması olaraq qədər bizim üzərimizə düşən vəzifələrdən vəzifələr azalmışdır. Amma digər sanitar obyektləri üzərində əvvəllər olduğu kimi indi də dövlət sanitar nəzarəti həyata keçirilir. 2018-ci ildə xəbərdar edici sanitar nəzarəti sahəsində 6 obyektə rəy verilmiş, tikilməkdə olan 8 obyektin tikintisinə dövlət bir dəfə nəzarət edilmişdir. Sanitar obyektlər əsasən, deməli, 2018-ci ildə 229 kommunal obyekt, 63 uşaq yeyitmə müəssisəsi qeydə götürülmüşdür. Deməli, bunlarda cari sanitar nəzarəti aparılmışdır. Sanitar nəzarəti zamanı aşkar olan nöqsanlar əsasən yerində aradan qaldırılmış. Aradan qaldırılmalı çətinlik çəkən, vaxt aparan məsələlər üzrə isə əlaqədar yerlərdə orqanlar qarşısında məsələ qaldırılaraq həll edilmişdir. Bunların nəticəsində deməli, rayon üzrə sanitar obyektlərdə elə bir ciddi sanitar pozunluqlar rast gəlməmiş və bunların ağır nəticələri də olmamışdır. İkinci əsas böyük istiqamət yoluxucu xəstəliklərlə mübarizə sahəsində olan bizim fəaliyyətimizdir. 2018-ci ildə deməli 8 bağırsaq infeksiyası qeydə alınmışdır. Sonra 17 su çiçəyi infeksiyası qeydə alınmışdır. 2 virus hepatiti qeydə alınmışdır. 2445 nəfər kəskin respirator xəstəlik qeydə alınmışdır. İlkin vərəm 27 nəfərdə qeydə alınmışdır. Dərinin köbədə xəstəlikləri 2 nəfərdə qeydə alınmışdır. Yoluxucu parazitar qurd xəstəlikləri askardoz 291 nəfərdə, trixosefalyoz 23 nəfərdə, enterobioz 415 nəfərdə qeydə alınmışdır. Qeyd olunmuş yoluxucu xəstəliklərin mənbəyində lazımi profilaktik tədbirlər aparıldığından bu mənbələrdə təkrar xəstələnmə halları qeydə alınmamışdır. İkinci ən böyük istiqamətimiz xəstəliklərin əsasən idarə olunan xəstəliklər, yoluxucu xəstəliklərə qarşı görülən tədbirlərdir. Bildiyiniz kimi bu da əsasən həmin xəstəliklərə peyvənd vurulmaqla yerinə yetirilir. Ona görə də peyvənd kontingenti ilin əvvəlindən, 2018-ci ilin əvvəlindən peyvənd kontingenti dəqiqləşdirilir və onlara Azərbaycanın milli təqvim peyvənd təqviminə uyğun olaraq peyvənd işləri aparılır. Ötən ildə, 2018-ci ildə Oğuz rayonu üzrə, rayon ərazisi üzrə profilaktik peyvəndlərdə bütün göstəricilər respublika göstəricisi səviyyəsində və hətta bəzi sahələrdə ondan da yaxşıdır. Yəni, demək istəyirəm ki, profilaktik peyvəndlərin aparılması işində heç bir nöqsan, demək olar ciddi nöqsan olmamışdır. Yəni, bütün planlar yerinə yetirilmişdir. 2019-cu ildə də gemin üzərinə düşən vəzifələri yerinə yetirmək üçün ilin əvvəlindən bütün tədbirlər görülmüşdür. Yəni, 2019-cu il üçün Oğuz Gigiyena Optimum Mərkəzinin
əsas təşkilatı və sanitar geniş əks etmiş tədbirlərinin planı tərtib edilmişdir. Hazırda bütün struktur bölmələr üzrə bu iş təşkil olunur. Lazımi peymək materialları, dezinfeksiyacı maddələr haqqında yuxarı orqanlar qarşısında məsələ qaldırılmışdır, onların təchizatı artıq başlanılır. Əsas, deməli, bizim bu il işimiz yerində əvvəlki illərdə olduğu kimi əsasən təşkilatı tədbirlərimiz aşağıdakılar olacaqdır. Müzakirə olunacaq əsas məsələlərimiz, nati edən məsələlər bunlar olacaqdır. Birinci rayon ərazisində kəskin mədə bağırsaq xəstəliklərinin, o cümlədən vəba xəstəliyinin yayılmasının qarşı profilaktik tədbirlərin gücləndirilməsi, dövlət tabeliyində olan kommunal müalicə profilaktika müəssisələri, uşaq və yetmə obyektlərinin yaz-yaz mövsümünə hazırlıq vəziyyəti barədə deməli biz icra hakimiyyətində geniş məsələ hazırlayacağıq, müzakirəsi planlaşdırılmışdır. Sonra rayon ərazisində sanitariya təmizliyi, içməli su təchizatı və kanalizasiya sisteminin vəziyyəti barədə aprel ayında yəni məsələyə baxılacaqdır. Sonra rayonda fəaliyyət göstərilən ümumtəhsil məktəblərinin yeni dərs ilinə hazırlıq vəziyyəti yoxlanıb müzakirə olunacaqdır. Rayonda məskunlaşan qaçqın və məcburi köçkünlərin yaşayış şəraitinin sanitariya geniş vəziyyəti barədə deməli məsələ müzakirə olunacaqdır. Bundan başqa o əsas tibbi praktik tədbirlər tibb işçilərinin, tibb kollektivinin köməyi ilə aparıldığından Mərkəzi Rayon Xəstəxanasının tibbi şurasında da bir çox məsələlərin müzakirəsi nəzərdə tutulmuşdur. 18-ci ildə rayon əhalisi arasında qeydə alınmış yoluxucu parasitar xəstəliklərin praktik peyment planlarının yerinə yetirilməsi vəziyyəti barədə fevral ayında geniş müzakirə gözlənilir. Sonra hər rüb 2019-cu ildə rayon üzrə profilaktik peyment planlarının yerinə yetirilməsi və qeydə alınan yoluxucu parasitar xəstəliklərin vəziyyəti barədə məlumatlar hər rüb müzakirə olunur. Rayonda malyariya xəstəliyinin vəziyyəti, tibb müəssisələrinin bu sahədə apardığı işlər və aşkar olunan nöqsanlar barədə məsələ müzakirəsi nəzərdə tutulmuşdur. May-sentyabr aylarında vərəmlə mübarizə tədbirlərinin gücləndirilməsi barədə Səhiyyə Nazirliyinin 88 saylı əmrinin icrası vəziyyəti müzakirə olunacaqdır. Səhiyyə Nazirliyinin respublikada qrip və kəskin respirator xəstəliklərə qarşı profilaktika tədbirlərinin gücləndirilməsi barədə 70 nömrəli əmri may-oktyabr aylarına nəzarət ediləcəkdir. Lazımi qarşıda duran tədbirləri yerinə yetirmək üçün ən yaxşı vasitələrdən biri də əmək mübarizə tədbirlərinə geniş əhali kütləsini cəlb etməkdir. Yəni necə? Yəni işin hər hansı bir işi görərkən onun mahiyyəti haqqında əhaliyə məlumat vermək daha səmərəli nəticələr verir. Yoluxucu xəstəliklərlə mübarizədə də bu işin əhəmiyyəti çox böyük. Ona görə də gəmlərin və ümumiyyətlə tibb işçilərinin ən mühüm vəzifələrindən biri də əhali ilə aparılan sanitariya maarifi işlərinin gücləndirilməsidir. Ona görə də tez-tez deməli sanitar obyektlərində olarkən tibb kollektivi, gemin kollektivi həmən əhali qrupu ilə görüşür. Baş verə biləcək xəstəliklər haqqında onları xəbərdarlıq edir və onlardan qorunma yollarını onlara izah edirlər. Son zamanlar bildiyiniz kimi Azərbaycan Respublikası Prezidenti 2018-ci il 65-05 iyul tarixli 161 nömrəli fərmanında irəli gələn vəzifələrin icrası, tütün məmulatlarının istifadəsinin məhdudlaşması haqqında Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin 58 nömrəli 2018-ci il tarixli əmrindən irəli gələn vəzifələrin icrası deməli bizim qarşımızda bir vəzifə kimi durur hazırda. Deməli, bir elə bu yaxından bütün məktəbə qədər və məktəb müəssisələri tərəfimizdən yoxlanılmışdır. Bu yoxlamalar zamanı orada deməli siqaret çəkməyin zərəri qadağandır və zərəri haqqında və ya qadağandır
qadağan olunması barədə xəbərdarlıqların ən azı bir neçə yerdə olmasına yoxlanılmışdır və bu vaxtda deməli, onlara əlavə tövsiyələr verilmişdir. Bundan başqa, rayon icra hakimiyyəti qarşısında əhalinin ən çox görə biləcəyi, ən çox deməli, olduğu yerlərdə dünyavi deməli, sanitar marifi vasitələrinə oxşayan, yəni hər yerdə tətbiq olunan, bütün dünyada tətbiq olunan deməli, səhiyyə marifi vasitələrinin, yəni tütün çəkmənin zərəri haqqında səhiyyə vasitələrinin asılmasını reklam sistemi şəklində olması deməli, barədə məsələ qaldırılmışdır. Onlar da bu işi deməli, əlaqədar orqanlara göstəriş vermişlər ki, bunlar deməli, təşkil olunsun. Əlavə olaraq onu da bildirmək istəyirəm ki, son zamanlar vəhşi heyvanlarla aparılan bazı tədbirlər o qədər də güclü olmadığından, yəni it dişləmələri və vəhşi heyvanlar tərəfindən insanların dişləməsi, bununla da quruculuq xəstəliyinin yayılmasına şərait artmışdır. Düzdür, bu adamlar hamısı tibb məntəqələrinə müraciət etdikdə onlara lazım yardım göstərilir və ona görə də 2018-ci ildə 248 nəfər it dişləməsi qeydə alınmış. Bunlardan heç birində quruculuq xəstəliyi baş verməmişdir. Lazım olan profilaktik tədbirlər aparıldığından. Bununla bərabər mən əhaliyə xüsusilə müraciət etmək istəyirəm. Vəhşi heyvanlar və itlər əsasən yararsız yerlərdə, ayrılmamış yerlərdə zibilxanaların təşkil olunmasından qıda alınırlar. Lazım olmayan yerlərə, meşələrə zibil atmaqla ya qıda qalıqları atmaqla vəhşi heyvanların insanlara yaxın gəlməsində səbəb olurlar. Mən istəyərdim ki, bu adamlar belə hərəkətlərə yol verməsinlər. Qıda qalıqlarını ancaq lazım yerlərə, ayrılmış yerlərə daşısınlar. O lazım olmayan təbiətə tullamasınlar. Bunlar vəhşi heyvanların çoxalmasına daha da şərait yaradır. Mən ümid varam ki, deməli, son illərdə aparılan abadlıq işləri rayonlarda, o cümlədən Oğuz rayonunda da aparılan abadlıq işləri işləmək üçün bizə heç bir çətinliyə, bütün çətinliklərin kəndlərdə kömək edir. Yəni belə ki, əvvəllər bütün kəndlərə getmək üçün yol problemləri də bunlar artıq daha yoxdur. Bunlar hər yerə getmək üçün gözəl yollarımız var. Hər yerə getmək üçün, hər yerdən əlaqə saxlamaq üçün gözəl, necə deyirlər, rabitə sistemi normal işləyir. Yəni, elektron sistem işləyir. Bütün bunlar bizim işimizə də bir qədər müsbət təsir edir. Yəni, biz lazımi informasiyanı, müəyyən məlumatları və ya kiməsə deyəcəyimiz bir sözü əziyyətsiz, necə deyirlər, eləyə bilirik. Yəni, bunlar bizə köməyi vardır. Rayon əhalisi nə qədər yoxucu xəstəliklər sahəsində mariflənsələr, bizim işlərin səmələsi o qədər də çox olar. Mən arzu edərim ki, rayon ərazisi bunu nəzərə alsınlar. Mariflənmə işlərinə xəstəliklər haqqında məlumatlara lazımınca fikir versinlər. Yoluxucu xəstəliklərdən qorunma məsələlərinə lazımınca fikir versinlər. Bu işləri tibb işləri tərəfindən, əsasən bu sahədə işləyən, gemlərdə işləyən tibb işləri tərəfindən və eyni zamanda bu tədbirləri yerinə yetirən mərkəzi xəstəxananın tibb məntəqələri tərəfinin, işçiləri tərəfindən həyata keçirilir. Mən bu adamlara öz işlərində müvəqqətləri arzulayıram. Arzu edirəm ki, onlar üzərinə düşən vəzifələri layiqincə yerinə yetirsinlər. Ki, rayonda heç bir yoluxucu xəstəliyi və epidemiya qeydə alınmasın. Yeyinti sənayesi üzrə, yeyinti ictimai yaşayan məsələləri və ticarət məsələləri üzrə 2018-ci ilin iyun ayından sonra gemlərin nəzarəti yoxdur. Bundan başqa
prezidentin məlum sərəncamından, 3 il bundan qabaq ki, məlum sərəncamından sonra sahibkarlıq obyektlərində də qanunsuz yoxlamalar aparılmır. Amma bu işin nəticəsində obyektlərə, bu şeylərə görə obyektlərə gedilmir də. Nəticədə həmin obyektlərdə çox ciddi nöqsanlar əmələ gəlir. Düzdür, hazırda bu obyektlərdə olan sanitar pozuntuların aradan qaldırılması ilə əbər bu sahədəki nöqsanlarla Qida Təhlükəsizliyi Agentliyi məşğuldur. Yəqin ki, onlar tezliklə bu nöqsanları aradan qaldıracaqlar. Amma iyun ayından sonra uzun müddət vaxt keçir. Bunlar heç biri nə tibbi müayinədən keçməyiblər və onlara lazımincə nəzarət indi hazırda heç bir, demək olar ki, heç bir qurum tərəfindən aparılmadığından onlar da əhali tərəfindən bizə düzdür, biz o şikayətləri Qida Təhlükəsizliyi Agentliyi istiqamətində yönəldirik ki, onlara müraciət etsinlər. Tez-tez müraciətlər olur. Yeməyin, ərzaqın keyfiyyəti haqqında, aldıqları ərzaqın keyfiyyətsiz olması haqqında, sonra o həmin məsələdə işləyən adamların müəyyən sanitar qaydalara əməl etməmələri barədə müəyyən şikayətlər olur. Amma biz bunların istiqamətləndiririk Qida Təhlükəsizliyi Agentliyinə. Oğuz rayonu ərazisində yalnızca şəhərdə kanalizasiya sistemi var idi. Var. Kəndlərin heç birində kanalizasiya sistemi yoxdur. İstəyir bəh tullantılar olsun, istəyir maye tullantılar. Yalnız fərdi həyətlərdə zəhərsizləşdirilir. Düzdür, bütün kəndlərdə zibilxanalar zibilxana üçün yer ayrılması üçün bələdiyyələrə və icra nümayəndələrinə müraciət edilmişdir və bunun nəticəsində əksər kəndlərimizdə xüsusi ayrılmış yerlər zibilxanalar vardır və müəyyən zibillər və tullantılar buralarda həmin yerlərdə zəhərsizləşdirilir. Lakin bununla bərabər çay kənarlarına, su mənbələrinin yanlarına da zibil atma halları rast gəlinir. Bu vaxtda olan bütün faktlar rast gəldikdə ekologiya şöbəsinə məlumat verilir və ya su nəzarəti şöbəsinə məlumat verilir ki, bunlar bu nöqsanları aradan qaldırsınlar. Bununla bərabər bu su mənbələrinə, içməli su mənbələrinə çox ciddi nəzarət edir. Hazırda Oğuz Geminin nəzarətində 18 mərkəzləşdirilmiş su mənbəyi vardır. 52 isə mərkəzləşdirilməmiş su mənbəyi vardır. 18 su mənbəyinə deməli rübdə 6 analiz, 6 müayinə olmaq şərti ilə qrafiki tərtib edilmişdir və mütəmadi olaraq Respublika Geminə nümunələr, analiz olunmaq üçün nümunələr göndərilir. Bundan əlavə 2019-cu ildə mərkəzləşməmiş təzadüf nəticəsində də olsa bu sudan istifadə edirlər. Ona görə də o 52 su mənbəyindən də əlavə olaraq hökmən ən azı bir müayinənin göndərilməsi, bununla da su mənbələrinin sanitar qeydiyyat qiyməti verilib əhaliyə xəbərdarlıq olunması üçün olunması nəzərdə tutulmuşdur. Son illər Balakən rayonunda arıçılığa maraq xeyli artıb. Hazırda Balakən Respublika üzrə ən çox arı ailələrinin mövcud olduğu rayonlardan biridir. Statistik məlumata görə rayonda 1116 təsərrüfatda 26111 arı ailəsi var. 2018-ci ildə rayonda 94 ton bal istehsal olunub. Məhsul istehsalı əvvəlki ilə müqayisədə 2 dəfədən çox artıb. Balakən Dövlət Aqrar İnkişaf Mərkəzinin məlumatına görə Azərbaycan Respublikasında arıçılığın inkişafının stimullaşdırılması haqqında prezidentin sərəncamının icrası olaraq Balakən rayonunda da lazım işlər aparılır. İndiyə də 879 arıçının təsərrüfatındakı 24420 arı ailəsi qeydiyyata alınaraq identifikasiya kodu ilə təmin edilib. Sənədlər Respublika Komissiyasında baxıldıqdan sonra onlara dövlət büdcəsinin vəsaiti hesabına hər arı ailəsinə 10 manat hesabı ilə 244200 manat subsidiyanın verilməsi qərarı alınıb. Ayrılan vəsaitin 234260 manatı artıq arıçılara ödənilib. Qalan arı ailələrinin də identifikasiya kodu ilə təmin edilərək subsidiyanın verilməsi üçün zəruri işlər aparılır.
Bazar gününə şimal-qərb bölgəsində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, rayonlarda sabah arabir yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Yağışın bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gündüz qərb rayonlarından başlayaraq yağıntı tədricən kəsiləcək. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyədək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti təşkil edəcək.